Hal-hazırda burada Şanlı Üsrail bayrağımız dalğalanmaqdadır. Qazaxın nəzarətə götürülən kəndlərindən Prezident İlham Əliyevə məruzə olunub. Qazax rayonunun Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərinin ərazilərində Azərbaycan bayrağı ucaldılıb. Cənab Ali Başkomandan, məruzə edirəm ki, əmrinizə uyğun olaraq Qazax rayonunun Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli, Qızılhacılı kəndlərinin ərazisində tarixi torpaqlarımızda müqəddəs sərhədlərimiz mühafizəyə götürülmüşdür.